Qədirxum gününün əzəməti, bərəkəti və mübarəkliyi səbəbindən bu gündə mömin qardaşların bir-biri ilə qardaşlıq əhdi bağlaması və öz aralarında qardaşlıq və əməkdaşlıq bağlarını daha da dərinləşdirməsi çox münasibdir. Məsələn, ola bilər ki, iki nəfər mömin qardaşı bir-birləri ilə qardaşlıq əqdi bağlayırlar. Mərhum Hacı Nuri Müstədrəkül Vəsail kitabında buyurub ki, sağ əlini mömin qardaşının sağ əlinin üzərinə qoy və bu əqdi oxu. Bunu oxuduqdan sonra həmin o digər qardaşın deyəcək ki, qabiltu, yəni qəbul etdim. Ondan sonra isə sən bu ifadəni deyirsən, yəni bununla da aranızda qardaşlıq əqdi oxunmuş olur. Bu halda qarşı tərəf, yəni bu təklifi qəbul etdikdə onlar bir-birinin mənəvi qardaşı olurlar. Qardaşlıq vəzifəsi və öhdəliyi çox ağır olduğu üçün onlar ziyarət, dua və şəfaət istisna olmaqla, çünki bunlar mütləqdir ki, bunlar edilməlidir. Qardaşlığın bütün digər haqlarını bir-birinə bağışlayıb halal edirlər. Və bu cür bu da Qədirxum gününün əməlləridir.